Mən ümumiyyətlə o adamlardan deyiləm ki, həmişə keçmişin tərəfində dayanım və müasir nə varsa onu pisliyim. Sevgi insanın sahibi ola biləcəyi ən yüksək dəyərdir. Allahın bizə göndərdiyi kitab da eşq naməsidir, sevgi məktubudur. Quran ayələrinin hər birinin arxasında səni sevirəm pıçıltısı gizlənir. Sevgi elə bir hissdir ki, orada mən anlayış itir. Bir insan Allah rızası üçün çalışırsa yorulmur. Ölüm insan üçün müəmmalıdır deyə insan bilmədiyi şeydən çəkinir. Ölümü acılaşdıran bizim əməllərimizdir. Qadının təsir gücü kişidən daha çoxdur. Təcrübə və elm də bunu sübut edir ki, qadınlar kişilərdən daha güclüdür. Nə zaman uğurlu və ya uğursuz olduğumu biləcəm, o zaman ki, bu dünyadan köçdüyüm zaman. Mən Həsənli Şahin Hüseynoğlu ilahiyyatçıyam. Uşaqlığım konkret bir hadisəni indi xatırlamıram ki, deyəm, yadda qalan hadisə nədir. Ümumiyyətlə, bizim uşaqlığımız hesab edirəm ki, çox İndikindən bir qədər fərqli dövrdə olub, sovet dövründə olub, Yasamalda yaşamışıq və Bakı şəhərində, eyni zamanda da şəhər məktəbində oxumuşuq. Məktəblə bağlı xatirələrimiz çoxdur və xatırlayıram ki, məktəbdə çox fəal idik və Şən Hazır Cavablar Klubunun yarışmalar olurdu, biz də orada iştirak edirdik. Bir müəllimi yamsılayırdıq və o yamsılayan vaxt məşq idi, hazırlıq idi. Özü otağa daxil olub onu görmüşdü məşq edən vaxt və bu bir qədər qəribə bir hisslər yaşatmışdı bizə. Yəni, məsələn, məktəbdə olan onlarla hadisədən biri indi dərhal soruşduz deyə yadıma düşən bu oldu. Dostluq mənim nəzərimdə səmimiyyətdir, sədaqətdir. Dostluq həyatda ən önəmli mövzulardan biridir. Biz ümumiyyətlə həyatda ən çox sınandığımız məsələ insanlarla münasibətimizdir. İnsanlar bir-birinin imtihan vasitəsidir və dostlar da həmişə bir-birilə imtihan olunur. Keçmişdə dostluq daha davamlı olurdu, mən hesab edirəm. Düzdür, mən ümumiyyətlə o adamlardan deyiləm ki, həmişə keçmişin tərəfində dayanım və müasir nə varsa onu pisliyim. Hər dövrün özünə məxsus üstün və zəif cəhətləri var. Amma hal-hazırda bir qədər hesab edirəm ki, dostluq münasibətləri zədələnib. İnsanların bir-birindən gözləntisi daha çox olub və insanlar bir-birinin nöqsanlarına az səbir edirlər, dözürlər. Və görürsünüz ki, münasibətlər pozulur. İllər keçdikcə insanlar çevrələrini tez-tez dəyişir. Amma əvvəllər insanlar dostlarının səhvlərinə, xətalarına daha çox səbirli olardı, dözərdilər və dostluqda da ən əsas məsələlərdən biri qarşı tərəfə dözməkdir. Dost təkcə bizim zövqümüzə uyğun adam olmalı deyil. Eyni zamanda hərdən bizə səhvlərimizi, xətalarımızı xatırladan insan olmalıdır. Yəni, biz bəzən dostu ancaq bizi təsdiqləyən adam kimi qəbul edirik və elə adamlarla dostluq eləmək üstünlüyü verir ki, o zaman bizim aramızda konflikt olmur. Amma dostluq daha geniş anlayışdır. Hədislərdə də qeyd olunur. İmam Cəfər Sadıq ə.səlam buyurur ki, qardaşlarımın içində ən sevimlisi eyblərimi mənə hədiyə eləyəndir. Yəni, dost eybi insana hədiyə eləyən insandır, səhvlərini insana tanıtdırandır. Çünki əgər biz birini çox istəyiriksə, onu eybsiz görmək istəyərik və eybdən də azad olmaq üçün, nöqsanlardan azad olmaq üçün ona yardımcı olmağa çalışarıq. İnsanı insan edən ümumiyyətlə, bilirsiniz, əvvəla çox dərin və hesab edirəm ki, fəlsəfi bir sualdır. Yəni, qısa cavab vermək çox çətindir bu suala. Çünki insan yeganə varlıqdır ki, Allah onu yaratmaqla fəxr edir, özünə fəxr edir və deyir ki, Allah yaradanların ən gözəlidir. İnsan təzadlı bir varlıqdır, çünki onda həm bir maddi yön var, həm mənəvi yön var, ruhla cismin vəhdətidir və ona görə də insana tərif vermək də çətindir, insana düstur təyin etmək də çətindir, insan dərin bir xəzinədir. Siz hesab edin, fikir verin ki, Quran hədislərdə qeyd olunur ki, özünü tanıyan Rəbbini tanıyar. Yəni, görün nə dərəcədə insan zəngin bir varlıqdır ki, öz içinə baş vurmaqla, daxilinə baş vurmaqla içindən Allahı kəşf edə bilir.
Allah'a yaranmışlar içinde en yakın varlık insandı. Ben derdim ki insan maddi alemle manevi alem arasında bir körpüdür. Maddi alemi manevi aleme bitiştiren bir körpüdür. Ve ben hesap edirəm ki, belə cevap verim sualınıza. Hazreti Musa aleyhisselamdan soruşdular ki, hünər sahibi kime demək olar, mərd adam kime demək olar. Hazreti Musa dedi, bu sözü Allah'tan soruşun bu sualı. Allah'a deyəndə Allah dedi ki, mən insanların hər birinə təmiz və pak ruh vermişəm. O ruhu mənə təmiz qaytara bilən adam kişi adamdır, hünər sahibidir. Hesab edirəm ki, bəs əsl insanlıq Allah'ın əmanət olaraq verdiyi ruhu təmiz saxlamaq, ləkələnməkdən qorunmaq və onu Allah'a təmiz şəkildə təslim etməkdir. Sevgi insanın sahibi ola biləcəyi ən yüksək dəyərdir, hesab edirəm. Sevgisiz nə həyat var, nə münasibətlər ola bilər həyatda. Sevgi Allahla insan arasında olan da bir əsas münasibətlərin mahiyyəti sevgidən ibarətdir. Din barədə də belə bir hədis var ki, din sevgidən başqa bir şeydirmi? Sevgi yaradılış fəlsəfəsidir mənim fikrimcə. Biz yaranmışıqsa deməli sevilirik. Bizim yaranmağımız Allah'ın bizə sevgi elan eləməsi deməkdir. Və Allah'ın bizə göndərdiyi kitab da eşq naməsidir, sevgi məktubudur, hesab eləmək olar. Hətta Allah bəzən Quranda tünd danışır, bizə elə gəlir ki, acı danışır, amma Quran ayələrinin hər birinin arxasında səni sevirəm pıçıltısı gizlənir. Çünki bəzən biz sevdiyimizlə onun xoşbəxtliyi üçün sərtdə danışırıq. Biz başqasının övladına acıqlanmırıq, amma öz övladımıza acıqlanırıq, çünki sevgimiz daha çoxdur. Ona görə də mən hesab edirəm ki, sevgi həyatın qayəsidir. Sevgi həyatın fəlsəfəsidir, bizim var olmağımızın səbəbidir. Allah o qədər sevir ki, xəlq edir. Yaradır ki, bəhrələndirsin, öz sevgisini daddırsın. Ona görə də sevgi ən ülvi bir xüsusiyyətdir və təəssüflər olsun ki, günümüzdə hər bir ehtirasın adına sevgi deyirlər. Sevgi dərin bir hissdir. Sevgi elə bir hissdir ki, orada mən anlayışı itir, egoizmdən azad olan bir hissdir. Sevgi sevdiyinə qarışmaqdır, onun qarşısında bir heç olmaqdır. Və bu ilahi sevgi sayəsində olur, eyni zamanda insanlar arası sevgi münasibətlərinə də aiddir. Yeri gəlmişkən ailədə də, mən həmişə bunu çıxışlarımda da qeyd edirəm ki, ailə bir fədakarlıq ocağıdır, tələb yeri deyil. Ailə haqq uğrunda, öz haqqın uğrunda mübarizə meydanı deyil, haqqından keçmək üçün bir mühitdir, münasib bir mühitdir. Ona görə də sevgi hər şeydir, sevgi bütün münasibətlərin mühərrikidir. Belə bir konkret insan adı çəkmək çətindir, amma bir inanclı insan olaraq, bir ilahiyyatçı olaraq təbii ki, Quranın bizə təqdim etdiyi örnəklər var. Quran buyurur ki, Ləqəd kənə ləkum fi rəsulillah usvətun həsənə. Allahın peyğəmbərində sizin üçün gözəl bir örnək var. Yəni, insanlığın etalonu olan peyğəmbər hər bir insan üçün örnək ola bilər. Hər tərəfli bir şəxsiyyətdir və insan istər-istəməz addım atarkən addımlarını onunla uzlaşdırmağa çalışır ki, o olsa necə edərdi. O bir kamil insan örnəkdir. Ona görə də əgər kumir nümunə anlamında götürsək, bəli peyğəmbər bütün bəşəriyyətə örnəkdir, nümunədir və biz də çalışırıq ki, ona bənziyək. Əlbəttə, o uca bir məqamdadır, amma onu oxşamaq olar. Ümumiyyətlə, sevgi insanı sevdiyinə bənzəməyə vadar edir, özündən asılı olmayaraq. Fikir vermişsə, kimsə çox istəyirsə, onu təqlid etməyə başlayır, onun hərəkətlərini təkrarlayır, onun kimi danışır. Və ümumiyyətlə, həyatda örnək tapmaq, düzgün örnək tapmaq çox mühüm məsələdir. Bilirsiniz, biz bir mövzu haqqında nəzəri biliklərə sahib olsaq, o nəzəri biliklər bizi həmin məsələyə rəğbətləndirə bilmir. Misal üçün, deyək, biz idmanın faydası haqqında gənclərə danışırıq, deyir, məsələn, idman belə xeyirlidir filandır.
Amma bundan daha effektiv vasitə nədir? İdman sayəsində uğur qazanmış bir örnək təqdim etmək. Bu daha çox rəğbətləndirir idmana. Elm sayəsində də belədir. Eyni zamanda mənəviyyat sayəsində də belədir. Yəni, örnəklər olmalıdır, zirvələr olmalıdır ki, insan onlara boylansın, baxsın və onlara uyğunlaşsın. Bu uyğunlaşma kör-körana təqlid deyil. Bu, ağıl əsasında edilmiş bir seçimdir. Ona görə də mən də özüm üçün örnək, Quranın bizə təqdim etdiyi örnək, özümü örnək kimi qəbul edirəm. Ümumiyyətlə, insan varlıq aləminin ən üstün varlığıdır, şahı sayılır. Və insanın da üstünlüyü bir insana imtiyaz verildisə o məsuliyyətdir. Mən hesab edirəm ki, insan bütün təbiət qarşısında məsuliyyət daşıyır. Biz gəlmişik ki, bütün bu təbiəti yuxarı aparaq. Hərdən özümüz ilişib qalırıq burada, amma biz gəlmişik bütün canlı aləmi özümüzlə göylərə aparaq. Yəni, bu dərin bir fəlsəfədir. Hər bir canlı insana xidmət edir və insan bundan qürurlanmamalıdır. Ətraf mühitə borclu olduğunu bilməlidir. O cümlədən də heyvanlara, canlılara. Mən bir alimin həyatında oxumuşdum. Deyir ki, sizdə necə oldu ki, mənəvi bir dəyişiklik yarandı sizdə? Özü bir məqam sahibidir, irfan sahibi. Allah övliyalarından olan alimlərdəndir. Deyir ki, mən qarlı, soyuq bir qış günündə evə ciyər alıb gətirirdim. Və gördüm ki, qardı bir it balaları ilə qalıb küçədə, hiss elədim ki, acdılar. Əlimdə olan o ciyəri verdim o heyvanlara. Ondan sonra gördüm ki, bəsirət gözüm açıldı. Daxilimdə bir mənəvi dəyişiklik yarandı. Digər bir alim deyir ki, xutbə oxumağa gedirdim məscidə. Gördüm ki, bəli, bir it idi, deyir, qalmışdı yağışın altında. Mən deyir, əbamı çıxartdım, diyandım yağışın qarşısında xütbəyə də gedib çatmadım. Elə onu qorudum, ondan sonra hiss elədim ki, Allahın mənə lütfü, mərhəməti çoxaldı. Yəni, doğrudan da insanın insanlığı canlı varlıqlara qarşı sevgisi ilə özünü bürüzə verir və mən də çox, belə deyim də, özümdən asılı olmayaraq, ümumiyyətlə, istənilən canlıya özümdə, daxilimdə bir mərhəmət hissi var və yəni onları O hissi özümdə hiss edirəm, yəni bütün canlı aləm o cümlədən heyvanlara qarşı. Motivasiya özü çox mühüm mövzudur. Motivasiya vasitəsi elə bir vasitə olmalıdır ki, insanı davamlı olaraq istiqamətləndirə bilsin. Bəzən biz düzgün motivasiya vermirik övladlarımıza. Misal üçün, təhsilə sövq etmək istəyirik, deyirik ki, dərs oxumasan, misal üçün, süpürgəçi olarsan və yaxud pulun olmayacaq. Süpürgəçi olmaq eyib deyil insan üçün. Pulun olmamağı da uyğun bir simul motivasiya deyil, olub-olmamağı. Yəni, bu, əslində biz bu sözlərlə şuuraltı olaraq onları pul pərəst, maddiyyat pərəst yetişdiririk. Ən uyğun motivasiya mənim üçün yaradana xoş gəlməkdir. Bu motivasiya heç vaxt sönmür və digər şeylərə də mani olmur. Bir insan Allah rizası üçün çalışırsa yorulmur və ətrafda onun əməyini dəyərləndirməyəndə də ruhdan düşmür. Əgər motivasiya insanların rəğbəti olsa, insanlar bir gün mənim əleyhimə danışanda mən ruhdan düşəcəm və yorulacam və insanlardan küsəcəm. Amma insanların münasibətinə baxmayaraq, davamlı olaraq öz işində olmaq, inkişaf etmək üçün məncə ən uyğun motivasiya yaradanın sevgisini qazanmaq, razılığını qazanmaqdır. Bu təkcə şuar deyil və mücərrət bir yanaşma deyil. Bunu konkretləşdirmək olur həyatda. İnsan səhərdən axşama qədər onu yaradanın, razılığı üçün, sevgisi üçün çalışırsa, bu insanı həvəsləndirir və heç zaman insan həvəsdən düşmür. Hətta bütün insanlar ona daş atsalar belə, insan yoluna davam edir, insan məyus olmur. Çünki o əvvəldən kiminsə rəğbətini qazanmağı düşünmürdü və maddi amillər onun üçün motivasiya vasitəsi deyildi. Belə olan halda insan davamlı olaraq bütün çətinliklərə baxmayaraq ruhdan düşmür və günü-gündən daha çox həvəslənir. Motivasiya vasitəsi
kişi olan da tez sönür bilirsiniz. İnsanı yorur ve insan başka bir sebep aktarmaya başlayır faaliyeti için. Ona göre de özümüz insana uygun ümumiyyətlə motivasiya bir daha deyirəm Tanrı da Allah'dır. Ondan başka insanı her hansı bir işe rəğbətləndirən heç bir amil olabilmez. Ölümdən qorxmuram desəm böyük bir iddia olar. Əslində ölümdən qorxmaq lazım deyil. Əvvəla deyim belə olmalıdır. Ona göre ki ümumiyyətlə ölüm insanı düşündürən ən fundamental mövzulardan biridir. Ölüm insan üçün müəmmalıdır deyə insan bilmədiyi şeydən çəkinir. Vaqif Səmədoğlunun müsahibəsi vardı son müsahibələrinin birində deyil ki, ömür boyu həmişə ölümün necəliyi haqqında düşünmüşəm və indi astanasındayam və narahat deyiləm, sadəcə mənə maraqlıdır. Necə bir prosesdir ölüm və sonra da orada da zarafat edir, deyir ki, kaş zəng eləyib xəbər vermək olsaydı ki, başa salım ki, o belə oldu. Doğrudan da bunu heç kəsə zəng eləyib xəbər etmək olmur, bildirmək olmur, məlumatlandırmaq olmur. Dünyadan köçən dünyaya qayıtmır ki, yaşayan insanlara xəbər versin və hər insan onu bircə dəfə yaşayır. Quranın özünə məxsus yanaşması var ölüm barədə. Deyir, hər biriniz kullu nəfsin zaiqatul maut. Zaiqatul maut yəni ölümü dadacaqsınız, həzm edəcəksiniz. Yəni insan ölümü ilə ölümü öldürmüş olur. Yəni ölüm insan üçün yoxdur əslində. Ölüm son deyil. Ölümü həzm edirsən, yəni sən ölümü nuş edirsən və ölümdən bir dəfəli azad olursan. Əbədiyyət qarşıda sən gözləyir. İnsan ölümün əbədiyyətə olan bir körpü olduğunu başa düşərsə, təbii ki ölümdən qorxmaz. Bir şərtlə ki ölümə hazır olmaq şərti ilə. Ölümü acılaşdıran bizim əməllərimizdir. Və insan öz əməllərinə diqqət edirsə və əməllərin səhv etdiyi də etiraf edib, tövbənin mənası budur, etiraf edə bilirsə, ölümə hazır olur. Ölüm insan üçün əslində bir nəfər can verirdi, qorxurdu. İmam Əliyə Nəqəli Salamın başının üstünə gəlir və deyir ki, sən bədənində çirk olarsa, yaralar olarsa, hamama getsən, yunsan, təmizlənərsənsə, hamama getməkdən qorxarsan, deyir, xeyr. Deyir, ölüm belə bir şeydir. Ölüm insanı o maddiyyat ləkələrindən, maddiyyatın o toz torpağından təmizləyən bir məhfumdur və deyir, bunu deyəndən sonra adam sevinir və gülə-gülə dünyadan köçür. Belə bir hədis var. Siz dünyaya gələndə ağlaya-ağlaya doğulursunuz və sizi gülə-gülə qarşılayırlar. Hər bir insan dünyaya gələndə ağlayır və ailə onu sevinclə qarşılayır. Bacarırsınızsa elə yaşayın ki, dünyadan köçəndə gülə-gülə gedəsiniz və sizi ağlaya-ağlaya yola salsınlar. Yəni buna çalışırıq, amma bilməm nə dərəcədə buna nail ola bilmişik. Hər halda ölüm qorxusundan o insanlar azad ola bilər ki, Allahla görüşə hazır olsunlar, uzaq gedə bilsinlər. Amma hər bir halda bunu da deyim sizə, ən böyük övliyalarda belə bir həyəcan var. Çünki insan bir öyrəşdiyi bir aləmdən fərqli bir aləmə köçür və o aləmə köçmə özü bir möhtəşəm, bir əzəmətli bir prosesdir. Və orada istər istəməz həyəcan gəlir və bu Allah dostlarına da xasdır. Amma insanların arasında yayılmış o qorxu, məncə doğru düzgün qorxu deyil. İnsanlar ölümü tanısa və ona hazır olsalar ondan qorxmazlar. Mən də belə olmağa çalışıram. Ən böyük günah, ümumiyyətlə günahları təsnifatı biraz çətindir, yəni deyəsiz ki, hansı daha böyükdür. Günahların içində ən böyük günah Allaha şərik qoşmaqdır və eyni zamanda da insanlar arası münasibətdə də mən hesab edirəm ki, ən böyük günah insanlara xəyanət etməkdir, insanların inamından suistifadə etməkdir. İnsanların bir daha deyirəm, münasibətində səmimiyyət çox önəmlidir və hesab edirəm ki, bu səmimiyyətə xələl gətirəcək davranış böyük günah sayıla bilər. Bir də valideynlərlə bağlı. Elə hədislərdə də qeyd olunur, həyatda da görmüşük ki, ən böyük günahlardan biri ağ valideyn olmaqdır, valideynin üzünə ağ olmaqdır. Və mən hesab edirəm ki, günümüzdə də bu gənclərə də aşılanmalıdır. Çünki valideyninə
ata-anasına qarşı, hətta uf da demeyin Quranda qeyd olunur, örmətsizcə davranan insan artıq şəxsiyyət ola bilməz, güclü şəxsiyyət ola bilməz. Və kimdə bu varsa bu xüsusiyyətdən azad olmağa çalışmalıdır. Məncə kompleks çox insanda var, etiraf etsə də, etməsə də. Komplekslərdən azad olmaq özü bir təkamül prosesidir. Yəni, kompleksiz insan az sayda tapılar. Bəzən bir üzr istəyirəm, həyasızlığın adını kompleksizliyi qoyurlar. Mən ədəbsizliyi deyim, mən kompleksiz insanam. Bəli, insan müəyyən bir ədəb çərçivəsində davranmalıdır. Bu riyakarlıq deyil. Başqalarına xoş gəlmək üçün yox. Qəbul olmuş müəyyən ədəb qaydalarına insan riayət eləməlidir. Amma özümü kompleksiz hesab eləmirəm. Kompleksiz olmaq bir qədər çətindir. İnsan bütün qəriblərdən azad olmalıdır. Həm ədəbli olmaq, həm həyalı olub, həm də kompleksiz olmaq bir qədər çətindir. Hesab eləyirəm ki, bəli, komplekslərim var, biraz utancaqlığım var, hələ bu yaşımda da var. Utancaqlıq bir var, həya bir də var, bəzən ifrat dərəcədə olur. Onu da hərdən özümdə hiss eləyirəm. Bir də ki, bəzən ürək yumşaqlığın məndə bu xüsusiyyət var, bu özüm tərif deyil, yəni genetik olaraq bəlkə də var, ya bilmirəm, hər halda. Onun da yaratdığı müəyyən komplekslər olur bəndə, yəni maniyələr olur davranışım üçün. Hesab edirəm, qadın güclüdür. Ümumiyyətlə, zahirən belə hesab olunur. Quranda da var, kişilər qadınlardan güclüdür, amma o fiziki mənada bəzi cəhətlərdən nəzərdə tutulur. Amma qadının təsir gücü kişidən daha çoxdur. Qadının dözümü də kişidən daha çoxdur. Zahirən, məsələn, görürsünüz, qadın tez ağlaya bilər, kövrələ bilir, amma daha dözümlü olur qadınlar və daha güclüdür. Ailədə də, övlada da təsir baxımından, həyat yoldaşına təsir baxımından da təcrübə və elm də bunu sübut edir ki, qadınlar kişilərdən daha güclüdür. Ümumiyyətlə, qadının cəmiyyət formalaşdırmaqda gücü kişidən daha güclüdür. Qadın pərdə arxası qəhrəmandır, mən hesab edirəm. Tarixi qadınlar yaradır. Əslində, bəzən pərdə arxasında qalmaqla, çünki ailədə ən aparıcı güc-qüvvə qadındır və o ailədə övladları formalaşdırır və anaların formalaşdırdığı oğullar meydanlarda olur, səhnədə olur, elm sahəsində, idman sahəsində, hərb sahəsində. Bu qəhrəmanların formalaşmasında anaların, qadınların rolu çoxdur. Əlbəttə, o demək deyir ki, qadın təkcə ancaq ev işləri ilə məşğul olmalıdır. Qadın ictimai sahədə də fəal ola bilər, işləyə də bilər, çalışa da bilər, amma qadının əsas missiyası hesab edirəm ki, analıq missiyasını əvəzləyəcək ikinci bir missiya yoxdur. Yəni, bu baxımdan qadınlar olduqca güclüdür, hesab edirəm ki, kişilərdən güclü sayıla bilər. Mən ümumiyyətlə, özümə nəyisə uğur kimi qəbul edə bilmirəm. Mən nə zaman uğurlu və ya uğursuz olduğumu biləcəm, o zaman ki, bu dünyadan köçdüyüm zaman. İndi mən nə dərəcədə uğurluyam, uğursuzam deyə bilmərəm. Çünki uğur mənim üçün həyatı uğurla başa vurmaqdır. Uğurlu sonluq kimindirsə, o uğurlu sayılır. Quranda ayə var, vəl aqibətü lil müttəqin. Xoş aqibət, yaxşı aqibət təqvallara aiddir. O zaman bəlli olacaq ki, mən uğurluyam ya uğursuz ki, o zaman ki, o sonluğa çata biləcəm. İndi deyə bilmərəm, insanlar nəyəsə mənim üçün uğur hesab edə bilər, amma mən o uğur sayılan şeyləri özümə uğur bilmirəm. Hələ adam insan özü barədə də qeyri-müəyyənlikdə olur ki, görəsən, axırım nə olacaq? Bu sual hər bir insan özünə verir. Axırda bəlli olacaq ki, kim uğurludur, kim uğursuz. Ona görə də hələ heç nəyə özümə uğur kimi qəbul edə bilmirəm. Xoşbəxtlik, məncə, insanın öz içində olan bütün potensialı maksimum reallaşdırmasıdır. İnsanların nə ola bilərsən sual insana verilir və insan o ola biləcəyi nöqtəyə çata bilirsə, xoşbəxt insandır. Yəni, içində olan potensialı tam reallaşdırmaq xoşbəxtlik sayılır və bu cür insanlar
hamıyla uyğun münasibətlər qura bilir. Xoşbəxtlik hadisələrin bizim xeyrimizə cərəyan eləməsi deyil. Xoşbəxtlik hadisələrdən maksimum uyğun düzgün yararlanmaqdır. Hər bir hadisə bizim üçün bir sınaq vasitəsidir və biz bilirsiniz, bəzən bölürük hadisələr ki, bugün yaxşı hadisələr oldu ya pis hadisələr. Məncə hadisənin yaxşısı pis olmur. Hadisəni yaxşıya və pisə çevirən bizim yanaşmalarımız və reaksiyalarımızdır. Sözün qısası, xoşbəxt insan mənim üçün öz içində olan insanlıq potensialını maksimum reallaşdıran, çata biləcəyi nöqtəyə çatmağı bacaran insanlar sayılır.